Görmez geldi, gölgədir səsin. Sözüm zəhərdir, yanar nəfəsim. Ekran titrəyir, adım qorxudur. Kanalım kabusun başlanğıcıdır. Hər salam, deməli bu gün elmas xərcləmə eləyişik. Deməli balansımızda 1266 elmas var. Hər şeyi silib süpürüşük. Deməli 4 dənə dostunuzu əlavə eləyirsinizsə bura 4-ü də 100 elmas xərcləyirsə də endirimə düşür 90%. Gördüyünüz kimi 699 elmasdan 69 elmasa düşür. Qardiyan da bizə lazımdır. Sonra digər qardiyan da alırıq. Deməli burada hər şey, gördüyünüz hər şeyi silib süpürüşük. Geyimlər də ifadə 29 elmasa. Yəni su qiymətinə 29 elmasa ifadə. Ha, hər şey burada gördüyünüz hər şeyi silib süpürüşük. Bunlar profillər 19 elmasa. Yəni gördüyünüz kimi, yəni çox super, çox ucuz şəkildə gəlir, çıxır belə də alanda. Gör motosiklet zat hər bir şey götürüşük də. Gördüyünüz hər bir şey götürüşük. İfadə 29 elmasa. Yəni demək olar ki, su qiymətinə pulsuz verir. 29 elmasa ifadə, 69 elmasa ifadə. Geyimlər 119 elmasa həm qız, həm oğlan. Hər ikisini aldıq. Deməli bu da aşağıda qalanlar. Düzdür, bizə lazım deyil, amma yenə də hər şeyi silib süpürməliyik, hər şeyi almalıyıq, hər şeyi götürüşük. Deməli 49-a deməli bıçağımızdır, 59-a motosikletdir, digərlərdir, 19-a budur. Deməli gördüyünüz kimi burada hər şeyi, nə var nə yox, hər şeyi sildik, süpürdük, hər şeyi götürdük. Yəni başqa yenə nəsə dabafka eləsəydilər, götürərdik 100 353 elmasımız qaldı. Yəni çox super idi endirim şəklinə görə çox super idi bu. Deməli aldıqlarımızın hamısını göstərir. Deməli hardasa 900 elmas səhv eləmirəmsə xərcladık. Gördük hər şeyi götürdük. Hər şey demək olar ki, hər şeyi aldıq. Nə var idisə, nə yox idisə. Yəni belə bir tez-tez gəlsə, yəni çox super olar. Bütün hamısı kəs şans otomatına gəldiyinə kəş belə gələrdi. Belə gələrdi hər şey. Yeni gələn ifadə, geyim, silah, yəni belə də tərtəmiz silib süpürərdik. İfadələrimizi quşanaq, ifadələrimizə baxaq görək ifadələrimiz necədir. Deməli, 2 dənə ifadə aldıq. Birini deməli bura əlavə eləyək, digərini də bura əlavə eləyək. Bir dənə yoxlayaq görək nətər ifadələr. Qəşəng. Qəşəng ifadələr. Həqiqətən də gördüyünüz səslər yadımızdan çıxıb, səs yuxarıda qalıb. Deməli gördüyünüz kimi ifadələrin hamısı bir-birindən super qəşəng. Yəni dəyər uşaqlar 29.59 elmasa 2 dənə ifadə dəyər. Gördüyünüz kimi yəni bu ifadələr bu qiymətə dəyər. Partlayacaq boya. Qəşəng, super. Sonra başqa nələr almışıq? Deməli 189 dənə ifadəmiz oldu. Son 11 ifadə. Son 11 ifadədən sonra ifadəmiz olur 190, 200, 200, əstəğfurullah, 200 ifadəmiz olur, 200 ifadə partladırıq. Sonra hədəfimiz olur 300-ə, 300 hədəfə çıxır. Deməli bunları aldıq. Bunu qoy həmənki də qalsın. Elə bunda qalsın. Deməli motosikletlərimizin sayı 33, 21 maşın, 18 böyük maşın. Sonra bu da profilləri aldıq. Profillərə baxaq. Profillərimizi götürək uşaqlar. Elə yox. Qoy hələ həmənkində qalsın. Həmənki lap qəşəng yaraşır. Yəni mənim fikrimcə həmənki lap qəşəng yaraşır. Həmənki lap qəşəngdir. Amma belə də pis deyil, amma bu həmənki lap qəşəngdir. Deməli, sonra bunlar da aldıqlarım. Bir, deməli bu fişi elə belə işlədək görək nədir, nə nəticə göstər. Bunların da açılış videosu gəlməlidir. Deməli 2 dənə bu geyimlərdə həqiqətən də geyimlər qəşəngdir. Geyimlərə söz olalım. Bu qız üçün, bu oğlan üçün, yəni hər bir gördüyünüz kimi çox superdir geyimlər. Deməli keçək şans otomatına elə belə xərcləmə, harclama eləyək görək çıxacaq. Bura yox, bura eləyəcəm, bura xərcləmə. Bura eləmişəm. Buradan elə bil bir dənə qız paltarını mən 5 elmasa almışdım. Bu qız paltarını 5 elmasa çıxartmışdım. Endirimdə idi də. Məsələn, heç nə çıxmadı. Eybi yox. Problem deyil. 99 84-dür. 250-də bura basaq. Elə belə xərcləməni elə belə eləyik. Onsuz da buranın elə belə indi çəkilişə görə eləyik. Buranın addelini öz çəkilişi gələcəkdir. Bu burada elmas xərcləmə, hər şeyin çəkilişi addelini gələcəkdir. Buranın da xərcləməsini biz eləyişik. Burada da, burada da bunların hamısının elmasını alışıq buradan. Deməli bir də bu da gördüyünüz kimi 93-dür. Bu pompalını verəcəkdir. Deməli bu pompalını götürməliyik. Deməli yəqin ki bu çatmayacaqdır. Yerdə qalanı da elmasla, elmasla elmasını əydi qəpiklə alaq. Burada götürdük. Təbriklər. gətirdik. Deməli çox super. Deməli bu ay 6 otomatın böyük ödülü qazandım ikincisi. Deməli bu ay 6 dənə 6 dənə böyük bir şey qazanmışıq. Şans otomatından bir aya 6 dənə. Pis deyil, yaxşıdır. Deməli sağ olun, var olun, hər biriniz özünüzə müğayət olun. Allah amanda, videonu da bəyənmək yadınızdan çıxmasın. Sağ olun.